Polkovnik, ehtiyatta olan Polkovnik Zahit Teymurov çok maralı bir açıklama verip birinci Qarabağ müharibəsi veteranı Horadiz əməliyyatında xüsusi xidməti olan Polkovnik Zahid Teymurov'un açıklamasını size çatdıracağım. Qəhrəmanımız hakkında ne deyir? Qəhrəmanlarımız hakkında ne deyir? Çok xahiş edirəm, diqqətlə qulaq asın. Polkovnik Zahid Teymurov yazır. Fərdi cəsarət fenomeni. Fərdi cəsarət fenomeni. Bəşər tarixində Azərbaycan övladının fərdi cəsarət nümunələri həkk olunmaqdadır. Dünya görməlidir, bilməlidir, qəbul etməlidir. Əskərinin önündə gedən hər həmləni, hər gücü, hər düşmən hiləsini qətiyyətlə dəf edən dahi Azərbaycan sərkərdəsini, şanlı Ali Baş Komandan İlham Əliyevi. Hərb tarixinə qızıl hərflərlə Şuşa zəfəri yazan qoşun komandanı şanlı general Hikmət Mirzəyevi. Hərb tarixində misli görünməmiş fərdi döyüş, amansız qisas aksiyası ilə düşməni kütləvi qırğına məruz qoyan şanlı döyüşçü qəhrəman Mübariz İbrahimovu. Qeyrət, cəsarət gücü ilə avtomat silahla hücum edən erməni fars tulasını əlləri ilə parçalayan Şuşa pələngi Vasif Tağıyevi. Yeni qəhrəmanın mübarək Azərbaycan. Düşmən bilsin, bu cəsarət, bu şərəf, Madeyn Azərbaycan, Çakkal erməni, Türkü Fars dərsini götür. Əziz izləyicilər, bu açıqlama ehtiyatda olan polkovnik, daxili qoşunların sabiq qərargah rəisi, 1-ci Qarabağ savaşında xüsusi xidmətləri olan Horadiz əməliyyatında fədakarlıq göstərən ehtiyatda olan polkovnik Zahid Teymurovun açıqlamasıydı. Bəli, biz qürur duymalıyıq. Biz Azərbaycanla, Azərbaycanlarla, ərazi bütövlüyümüzdən qürur duymalıyıq. Baxıb, dünən danışdığım, haqqında danışdığım Vasif Tağıyevlə bağlı qəhrəmandır. Onlarla insanın ölümünün qarşısını aldı. Onlarla. İnşallah Azərbaycan regionda güclənir, söz sahibi olur. Hər kəs dövlətin ətrafında, hər kəs Azərbaycanın ətrafında birləşməlidir. Əziz dostlar, dəyərli izləyicilər, kanalda olanlar bir daha xahiş edirəm ki, verilişimizi bəyənin, paylaşın, kanalımıza da abunə olmağı unutmayın.